Cengi ve Hızı arasında olan arazilerde bir neçe kadim kurgan çöller var. Onlardan biri de buralarda yerleşir. Bu düzenlikte onlarla kurgan müşahede etmek mümkündür. Bu kurganlar arasında iki kurgan hususiyle seçilir. Onlar yüksek tepeciklerin üzerinde kurulmuştu. Ve başka kurganlar belə əyani görsənilmir, amma bunlar böyük daşlarla əhatə olunub və hündürlükdə yerləşir. Onları çox asan müşahidə eləmək mümkündür. Görünür, bu seçilən adamların məzarıdır. Kimsə bir hörmətli adam olub ki, bunu belə xüsusilə dəfn ediblər. Növbəti kurgana yaxınlaşırıq. O da əvvəlki kurgana oxşuyur. Burada da daşlar dairə üzrə düzülmüşdü və mərkəzdə bir kamera var. Artıq buranı kimsə qazıbdı və görünür ki, mərkəzdəki kamera dağılıbdı. Bu kurgan da təpəciyin üstündə yerləşir və buradan əvvəlki kurgan görsənir, aralarında hardasa bir 60 metr məsafə var. Bu məzar təpənin üstündə yerləşən balaca qalaya bənzəyir. Qabağı açıqlıqdır, qabağında çay axır və bu kurgan çaydan gətirilmiş çay daşları ilə qurulmuşdu. Kurganın strukturunda laylarla düzülmüş bu çay daşlarını asanlıqla müşahidə eləmək mümkündür. Ümumiyyətlə, çox maraqlı yerdir. Kurganların çoxluğu göstərir ki, burada ya döyüş yeri olub, ya da bura xüsusi məzarlıq olub və xüsusi adamları gəlib burada dəfn ediblər. Abidənin bir neçə min il yaşı var. Abidə haqqında ilk dəfə məlumat verirəm və ümid edirəm ki, gələcəkdə müvafiq qurumlar burada daha geniş tədqiqatlar aparacaq.